Düz orada. O da orada. Ağaçlı. Bak bura da gene de. Yaxşı yerimiz. İndi çıxıblar da. Əksiz at fərə sən. Sivas deyir yoxsun kət yaxşıdır. Burada bir Asımın gözəl yerləri, səfalı yerləri gündüzün həyəti var, gündüz həyəti ilə gündüzün aşağısıdır. Həşim, zirəni tanıydın qa. Həşim, o Hucazın dağıdır da, elə deyil. Zirəni deyil mi? Yox. Nə Həşim? Hucazın dağıdır Həşim. Gözəl Hucaz. Zəyik çatsa da, niqası gələ. Kimi? Sıra, sıra, sıra.